koca imaretleri. Ne desem var. Ama inanırsan bir kişi, üç günden artık kalabilmedim. Kendimizin otu elefi yadıma düştü. Laf burnumun ucu göynedi. Acamal, sen ne danışırsan? 120 ilden artık ki sen bu torpağa bağlısan. Bu torpakla nefes alırsan, ayrılabilmezsen de. Bir de ki kendimizin ne şehir denesik de. Vallahi orada ne varsa, elə burada da var. Elə o gün kolxozumuzun sədri Yıldırım müəllim də bundan danışırdı. Mən 22 ildir ki Kürov adına kolxozda sədrliyə edirəm. Birinci il mənim yaxşı yadımdadır. Sədrliyə başlayarkən mən kolxozun gəlirinə nəzər saldım. Kolxozun ümumi gəliri 172 min manat olmuşdu. İndi isə kolxozun gəliri 5 milyon yarımdan artıqdır. Xüsusən pambıqçılıq sürətlən inkişaf etmişdi kolxozda. Pambığın məhsuldarlığını biz son 20 ildə 12-13 setnerdən 60 setnerə qaldırmışıq. Yadımdadır ilk devirlərdə kolxozçunun adam günün dəyəri 0.70 qəpik, sonra isə 1 manat 60 qəpik olmuşdu. Keçən il isə kolxozçunun demək adam gününün dəyəri 12 manat 10 qəpik olmuş. Hər bir kolxozçunun orta əmək haqqı isə 280-300 manata çatdırılmışdı. Kəndin həyat səviyyəsi, kənddə sosial problemlərin həlli demək olar ki, partiyamızın 26-cı qurultayı tələbləri səviyyəsində həll olunmuşdu. Keçən il mexanizatorlar ailəsi olan Mahmudovlar ailəsi 25 min manat. Rayon sovetinin deputatı Suçu Aslanov Sabirin ailəsi 15 min manat, Əli İbrahimin ailəsi 14 bin manat, Mehmet Oxalilin ailesi 15 bin manat ve başka onlarla kolxozçunu misal çekmek olar ki yüksek derecede emek hakkı almışlar. İndi kətdə iki orta məktəb, bir 8-illik məktəb, peşə texniki məktəb, musiqi məktəbi, akşam kəndli gənclər qiyabi orta məktəbi fəaliyyət göstərir. Kənd əhalisinin demək olar ki, 40% təhsilini davam elətdirir. Bizim indi kəndin küçələrində səhər-səhər əllərində musiqi alətləri, musiqi məktəbinə tələsiyən uşaqların, biz əgər dayandırsaq onların not sumkalarından Beethoven'in, Mozart'ın, Glaznov'un, Verdi'nin, Çaykovski'nin, Üzeyir Hacıbəyov'un, Müslüm Ağamayev'in, Fikrət Əmirov'un, Qara Qarayev'in əsərlərinin notunu görərik. Demək olar ki, 10 ildir fəaliyyət göstərən musiqi məktəbi hər il onlarla müxtəlif musiqiçi demək, uşaqlar buraxır. Qarabağın pambıq bəyləri əsasən bizim kətdə Xındıstanda yaşamışdı. Bunlar özləri üçün dəbdəbəli evlər, saraylar tikdirmişdi. Bizim Xındıstan kəndi nəinki təkcə Qarabağda, həm də Azərbaycanın ən qədim kəndlərindən birisidir. Son vaxtlarda kəndin ərazisində aparılan qazıntı nəticəsində tapılan eksponatlar sübut edir ki, kəndin çox qədim və böyük tarixi vardı. Bunu biz kənd müzeyindəki eksponatlardan aydın surətdə görürük. Amma Xındıristanın tarixini
baş hanım qarı hamıdan yaxşı bilir. Akı arvadın hər şey bugünkü kimi yadındadır. Abala, bu Hindistanın tarixi böyükdür, uzaqdır. Bunu mən gördüyüm, mənim 110 atan yaşım var. Mənim, o mən gördüyümdən ağzı bəli, köhnə qabistanlığa o zaman qazirdilər qabırı. Qabırdan zat çıxırdı, küp çıxırdı. Küp çıxırdı, özə deyirlər ki, Hindistandır. Böyründə də qılıç, ondan sonra bıçaq, uncuq, hə. Uzun baxılanın indiki adamların boyu nokta doğrudan onun qılçasıydı. Abala, bax biz o yerin altında yaşayırdıq. Orada nənəm sabah atan oranın ışığına cəhrə ərirdi. Bir adama 8 kilo ərirdi, bircə köynək verdi, bir mərəz köynək. Onu nənəm dizlənirdi, ağzını ösürdü, dalı onun nənəm öpdü, qabağın tüsümün öpdü. Ondan sonrasına bir qolum, bir bacım öpdü, bir qolum. Bax, həyli idi vəziyyətimiz, həyli ağırıdı. O zamanları durub tufarı axtarırdım ki, görüm arpa taparam mı? Arpa, and olsun Allah, 12 dənə arpa tapmışam sıvaqdan. Onu yemişəm, Allah'a şükür demişəm. Bax, indi şükür haqqın dəryana, oğlanlarım hələsinin altında bir zügulu, nəvələrim hamısının qulluqda Bakıda, ondan sonra sistemdə işləyir, Allah'a şükür. Ondan qızlarım da qulluqda, qızlarım da işləyir. O pambıqda işləyəndə bəndurumu pul gətirir. Qoyub yığışdıma yer tapıram. Qardaş, mənim də sinliyim elə səninki qədər olar. Şəhəri də görmüşəm, kəndi də. Çox şəhər, şəhər deyirsən. Əbəliyə qalmadın. Xoşunu görür, qoluydun da. Yoxsa bu qoca vaxtında təzə fikrə düşmüsən? Biri kişi, sən haqlısan. Xındıristanı yüz şəhərə dəyişmərəm. Kəndimiz gündən günə böyüdür, gözəlləşir. Onun sabahı, bax bu... Nəvə nəticələrimizdir.